Bir Senar Aydın oğlum, Xocalı şəhər sakini. Xocalı yaşamışam, 1966-cı ilində doğmuşam. Xocalı işğal ona qədər Xocalı yaşamışam. Mənim bir danışma kusur var, o kusur da erməni əsrində doğmuşam, kusuru. Yani bəzi danışma kusur olur, yani ona görə bəzi kərt çəkir danışamda. Xocalı məsələn, alınana qədər mən orada yaşamışam, orada büyümüşam. Xocalı 25-dən 26-dan keçəcəm. Mən orada post komandor olmuşam. Orada 5-ci post var, post komandor olmuşam. Evində tək oğul olmuşam. O vaxt SSR-in vaxtında əsgər aparmadılar, Sovet dövründə. Amma mən könüllü olaraq Qarabağa getdim, könüllü, öz ərzəmdən. Ərzəmin qayda yazdım, dedim ki, əsir düşsəm, əgər yaralasam, ya şəhid olsam, heç bir məsuliyyət daşımır. Çünki o vaxt tək oğulları aparmadılar, bəlkə qorxurdular ki, dan ölər dedim ki onlar məsuliyyət daşıyır. Mən hamısını öz ərzəmə devirdim ki, könül getdim Qarabağa, Qarabağ döyüşünə. Evində təkrar olsam da mən buna qıra qalamadım. Mən də biraz sərt olduğuna görə biraz mən o sərt edim. Mən dedim ki, biraz bu postu ilə postu ki, burada biraz sərt adam lazımdır, yəni postu durmağa, orada bir cəmat gözləməyə. Mən həm posta komandir qoydular məni. Mən hər gün, 30 gün durdum mən. Məsələn, bir iki saat orada gedir, evə dəyək gəlirdim. Amma o qədər üç gündən bir durdum, mən hər gün durdum. Post komandir kim ya məsuliyyətli idi. 25-ci il maçdan keçən gecə xəbər gəlir ki, 366-cı Rus ordusu, Motovalayı Xocalı mühasirə alır. 366-cı Motovalayı alanda gəlmiş, onu hamısı tapşırdı, hamısı xəbər demək ki, hamı posta. Məndə o iki nəfərə yaxın adam vardı, bir avtomat məndə vardı. O iki nəfərə bir avtomat məndə vardı, yəni bizdə silah azlığı var, yəni silah yox idi. Yəni tank əleyhinə yox idi, yəni qranat, ola bəlkə vardı məsələn 10 nəfər bir qranat, o da heç nədir. Hamı xəbər elədi, hamı posta yığışdı. Göstəriş verdim ki, mənim postumdan başqa posta kömək getməyəcək. Nə var ki, o telefon yoxdur demək, nə var ki, oradan bir nəfər gəlsə ki, 5 nəfər, 10 nəfər kömək lazım gedəcək, amma kim mənsiz getsə güləyəcəm. Heç bir cavab vermirəm. Biz bu posta cavab deyik. Başqa bu posta getmək üçün o da adam gəlməlidir. Bir nəfər ki, kömək lazımdır. Sonra artıq keçmiş bir-iki saat, onlar həddindən artıq, yəni 9-dan sonra, yəni 8-dən sonra başladılar atmağa. Həddindən artıq güclü. Elə yağdılar ki, heç baş qalma imkan olmadı. Orada nə gəldi, tarih var. Gəldi ki, bəs posta kömək lazımdır. Dedim, könlü kimsə getsin. Mən kimsə verəmərəm, sən get, döyüşdür bu. Bu 15 nəfər, mən təxminən 10-15 nəfər adam getdi. Yeni qaldı posta, ki, mən posta qoyub gedəməzdim. Post komandı kimi, mən cavdi, ora cavdi idim. Adam bir saat, təxminən saat yarım keçmişdi. Oradan gəldi ki, bəs postlar nə qədər var, bıraxın evə. Posta bəlkə 200-200-200-dən yuxarı, 300-dən adam vardı, vayəndə hər bir. Orada yani, könüllərdir. Orada yani, yer, ancaq yerli vayəndə idi, yəni qıraqda gələn yox idi. Dedim, nə qədər adam vardı, məsələn, yerli cəmatda, könüllü vayəndə, hamısı şəhid oldu. Yəni, kimsə sağ qalmadı, hamısını bıraxın, öz ailəsini çıxarsın meşəyə. Yəni, şu anda dedim ki, dedim, daha hamı öz ailəsini çıxarsın. Hamı öz ailəsini getdi, mən qayıtım gəldim evə. Ya, hamı şu anda, iki dənə barış uşağım var, 2 yaş, 6 aylığında. Vardı. Onu götürdüm, dedim qalxın meşəyə. Gəldim meşənin açığında, dedim siz keçin çay, mən qayıdıram geri. Tarif bir gəldi ki, bəs mümkün deyil, yəni tan qabağın almaq olmur. Yəni ordunun qabağın almaq olmur. Həm ermənilərin öz ordusu, həm də Rusun ordusu, həm də Suriyə divanından gəlmə ermənilərdir. Yəni bunların sahibi bilinmir. Yəni BD-dir, BD-dir, bunların qarşısını almaq mümkün deyil. Dedim, getməz, yəni cəmat çağır meşəyə. Çağ o vaxtda həmin gündə, dedim ki, çox şey oldu ki, güclü qar yağdı. Həmin gün güclü qar yağdı. Mən uşaqlar belimə aldım, keçirdim, quşağa kimi çaya girdim. Keçim o yüzden, kendi o meşələrin ayağında dedi ki, bəs buradan ermənilə güya koridor verirlər, güya. Buradan aşağı dedim ki, mən hərbi olmamışam, amma mən hərbi köyə çox baxmışam. Vəd verilən yerə getməyin, aldadırlar. Vəd verilən tura çağırlar. Cəmat başını itirmişdi, oğlu itirən, uşağı itirən, köpəz itirən. Ərin itirən, qızı itirən, hamısı başı itmişdi ki, buradan tez adamı keçək. Mən getmədim o yolu, mən dedim ki, mən daha qalıb ki, mənlə qalxırıb daha qalsın. Orada adam çoxdur. Orada şəhət çox olur. Biraz Xocalının şəhərini az verdilər, 613 verdilər. 613-də Xocalıda həmin günü 2850-dən yuxarı, 2000-ə yaxın şəhət verir Xocalı. İndi bunu vaxt gələcək, bir araşdıracaqlar, bunu kim aşağı sağsı yatsın, niyə bir az göstərdilər. Bunu yəqin vaxt gələcək zaman gələndə o da açılacaqdır. Cəmaat mən böldüm, 1500-ə, bəlkə 2000-ə yaxın cəmaat aşağı getdi, həmin koridoru keçməyə, Ağdama. Mənlə yuxarı qalxanlar bir 800 min arası bəhərdir, adam səmi orada, adam çoxdur, cığır da dar cığırdı. Oradan qalxıb dağa qalxanda adam 15-20-dən keçmişdi, 100-də aşma başladı.
Öyle ki alov ya dedim, gördüğünüz bazı cemaat kırdılar cemaati. Daha ona biz geri kaydedemezdik. Onlar olarak kabağında pusu kurdular hemen askerlerin bölümünde. Cemaat düzenliğe çıkanda cemaat böyle güle verdiler. Beyin perilerden, BDM'ler, avtomatlar, TTK pilotlardan ne ki adam vardı hamzın kırdılar. Dedim ki her şey orada 1500 dolar, 1000 evvel geçiyor, 1000 evvel oradan saat çıkmışsa oradan. Nece bu 613 olur? Öyle tek bir yerde askerlerin üstünde kaldırdı kırdılar öyle. Hele meşiler ne kadar kırıldı, hocanın içinde ne kadar dövüşler geçti, kırıldı. Hem o vakti birlik yoktu, Ali Başkomandan yoktu. Yani söz diyen sahibi yoktu. Ki de yani, o ordu bir yeri diyeceğim ona. Kocalı'da 3 gün Serekim kırdığa gitti, 3 gün. Kocalı o tuttu, alov yandı, kimse kömeylemedi. Bir gülle atılmadı ki, Ermeni müəllim o vakti Rasiyan'la danıştılar ki, Rasiyan'la Kocalı karşı Şuşa'dan vursunlar Kocalı'nı, Ermeni dayansın. Yani Kocalı, Kocalı karşı o Rasiyan vardı. Yani, Kocalı karşı Kocalı vur. Ermeniler dayansın. Yani Ermeni tanklar da dayansın ki arkadan gelen var, kömek var, dayansın. Bunu atmadılar. O vakti bazı göbeler vardı ki neden ne kulluk edildi, serçlerdi yoktu, sözde eşler yoktu onların. Yani güç biri yoktu. Kocalı üçünün elinde yerde yesin oldu. Yani uşakları kırdılar. Mesela ben, biz de dağın başına çıkanda burada bir tane çıkırdı. Kocalı daha tanıyordu ki bir tane cıgır yedir, ikinci cıgır yoktu. Bir de güne değindi, on evvel şükür kaydım. Yani en son cıgır, 50-60 tane cıgırlardı. Kar da tutup, görmüyor mu? Geldi, dağın başına çıktık anda, oradan Ermeniler çok bizdiler, oradan maşın yol çekmişler. Dediler ki, bas buradan maşın yol var, yani adım çıkıyor dedim, maşın yol ağrıtmak çürdü. Yine dedim, kan tam yanımdaydı, çok kasay var yanımdaydı, fark yanımdaydı. Yani bu çok, adam çoktu orada, dedim bu yiyip çıkacak Ermeni kendine mahçeli bahsedece. El çaymadı çok iyi. Da bu da ağır yolumuz yoktu. Da meşale donur. Bula sen ben gayetim geri bir de ben gayetim var çavandı. Adı da çavandı. Mesela de kagane diyordu. Gerçi ben senin gözlüler cama sen gözlü geldi. Dedim ben mahçeli mahsede çıkacak. Da ben de mecbur oldum. Gel bula çeli dağın. Da, yani aşağı bir ünlü tepe var. Oğlum kalkanda da aklına bizi aldık. Akırcayın aldılar. Orada yani çıkış olmadı. Şuralar cemaatçiden atan gülü dedim, cemaatçiden gülü atmıyor, bunlar şuralar kıracaklar. Ben çekildim dağın bu tarafında, bunlar kasar çekildi, cemaatın gelen tarafa. Kasar burada gayadan düştü ama ölmemişti, o sol sağa gelmişti. Ben cemaatın bu tarafından çıktım dağın başına, dağa böyle baktım, o kar yağından, duman olduğunu göre dağın hündürlüğünü görebilmedim. Bir kişi vardı Mehmet kişi, dedim ki sen durma bölümde, cemaatçiden gülü atmayayım, bir koş uşağılsa kalsınlar. Ne geldi? Ben dağın taşından girdim, taşından girdim. Durdum, elinde avtomat var. Hazır durdum ki, gelende atım. Bir cemaat içinde atmadım ki, uşağı vurmasınlar. Mehmet için dözmedi. Yani korktu mu? Şimdi sizler çıktı, öyle bunu vurdular, gülenene bu kaydan düştü. Kaydan düşende, bu Ermeniler serbest geldi. Öyle de üç neferdiler. Bildim ki, bunlar bilmiyorum ben burada olduğumu. Öyle avtomatı koydum, adını üstüne koydum. Düz, sen oturak yattım. Çünkü patron azdı, dedim kurtarmasın. Az denenden bir üstünde olsun, 200 yani patron, 100 patron derdi ki, dedim bir baktım ki yani patron kurtarmasın muhasebe düşünmüyorum yani asla düşünmüyorum. Buranın da orta olay yıkıldı. Orta buranın yıkıldı, oraya ikisi de uzandı. Uzandı, ben özümü attım gayadan. Bu gaya, gaya belki çap olmasaydı, belki de ben tiket yollardım. Gaya çap olduğuna göre 10-15 metre gelince uçtum kar üstüne. Üstünde ellerimi saldım kara, dayandım. Bunu daha önce yendim, dedim ben sağ ola özümü yaparım. Dedim bizim çevirdim ki bu gayadan şu dünyasını değişir. Herden çepine kalktım dağın başına, dağın böğüneki giren meşeye. Meşe yerinde gördüm aralıdan kırmızı sop ışıklar ya. Bu da Ermeni tankları, Ermeni de Rus'un tanklardı, BMP'leri. 200 metre kalmışlığına çatmaya güzel bir metre. Ya almaz ki burada Ermenilerdi burada. Herden dağın eteğine kalktım meşeye girmeye. Yerinde bir de vurdular. Demek ağır arteğine vurdular. Öyle ki dağ kayamaktan kaçtı. Ben bu şeyi görmemiştim. Ben müharip olmamıştım diye. Ben esir olmamıştım ki anlaşma ki bu yani Van'la verir. 50 metre belki 30 metre kalmıştım meşe girmeye. Van'la verdi. Ben attım belki bir 20 metre aşağı gelmiştim. Bir de ben ayrıldım. Ne vakti ayrıldım bilmem. Ayrıldım. Elimi her yeme çektim ki yüzümden kan yoktu. Bir de ayağımda kalp girmişti. Ben ayağımı kırmamıştı. Ayağı duranda dedim ay da travma aldım. Görüm ki başım gelirdi. Ay dedim ki travma aldım dersen. Öyle bir de atla ben de attım. Onlar belki de alttan yukarı attılar dedim. Onlar bura binmediler. Alttan yukarı atma ve çektim biraz. Sonra aşağı atma, asa attı. Meşke de geldim hem yer çektim ki meşkeye girmeye. Meşkeye girseydim ben daha bir şey gelmezdi. İkinci de ağır altını vurdular.
Qar çox olduğuna görə, qar çox olduğuna görə. Yəni qəfilə mən tutmadı. Bir də alim ki, tango qovandası mənə vursa, bir də alim ki, ermənilər görmədi ermənilər. Bir avtomat dirək küləmi, bir qarma dirədi. Nə silah var götürdülər, patronu, qranatları, avtomatını götürdülər. Gətirdilər, başım dumanlıdır, düz edəmirəm. Öz-özümə danışıram, düz eləmədim, nə düz eləmədim, amma nə dediyimi bilmirəm. O yadına ki, nə danışıram söyləyəm, amma nə dediyimi özüm bilmirəm. Amma görmüş ki, başım gelir. Gətirdilər, içəri gəndə, görüm, dağın əyəndə su var, dedim, ola su içim. İki müddətdə görmüşsünüz, elə qaçmaz dedim ki, bunu birini avtomat alayım, öldürüm, qaçın. Su içəndə görmüş, öpsü açdı perdəxan elə, sırata dedim ki, su içəndə ilan adam vurmur, bağladı. Mən də evdə hərbi formadaydım. Gətdilər içəri saldılar, içəri saldılar, gördü ki, qıd adam vardı. Məndən qabaqda bir, onun 15 dəvrədə 11 dəvrə başını dəpardı, deyək ki, təsirlər. Cavanşalar, hamısında 20 yaş, 21 yaş, 19 yaş. İçəri salında gördüm ki, elə ki, toy var. Siz neçə yaşınız vardı? Mənim o dəddə 25 yaş çatanmamışdı, 25 yaşım vardı. İçəri saldılar, gördüm ki, künçlərə 2 dənə olan durub, başlayan fiqdə qızartdaqdı. Dedim ki, mən burdur, də Suriye ermənisidir. İlman Suriye ermənilərdir bunlar. Bəs keçmişdi, gördüm da, ölçələmin, deyilsəm, burdan çıxış yolu axtarıram. Bütün hər yerə baxdım ki, gör, harada nə deşik var, harada nə var, hamısı baxıram. Getdim bunun yanına, dedim ki, burdan dəcə kəymə, bir nəsə getirir, dedim, yaxşı öləcəm. Gördüm, bizim yaxşı danışır. Gəlb, oturum, fayət dedi ki, sən də öldürə gələr. Deyim, onu da öləcəm, burdan qaçmaq üçün yaxtımaq lazımdır. Durub bir də getməyə əmiyyəmin yanına, dedim ki, burdan dəstəqət çəkim. Deyir ki, yaxşı verəcək. Oturdum, dedi ki, belə eləmə, orada Faik vardı, məsələn, İsmail vardı. Dedi ki, belə, sən öləcək, peki sakın, dedim, yox, olsun öləcəm mən. Mən hər formadayım, onu böyrək mən gülərəmişəm. Olur, mən burası sabırıq məcələr, mən ancaq qaçmaq üçün yaxtardım. Ki, silah götürmək üçün, silahsız çıxanmərdən burada. Çünki kafesə geçsəm, mən axıdan güləyəcəklər. Getdim bir də bunun yanına, elə bunun üstünə gedəndə, sənim atam bir də alim ki, səhərdir. O qədər döymüşlər məni. Demək, döyürlər soymuyubdu. Demək, əlində vayn form vardı. Həm qarın şalva vardı, həm puşlat var, puşlat, həm iki papaq vardı. Alim ki, səhər işimin əlində yoxdur. Donuram. Dedim, bəb, hanım paltardanım, şüyürəm, deyək ki, bəsə yanırdı. Deməli, ürəyə soymuyub, benzin atılır üstümə. Demək, aşıq yanında bu atı çıxırlar şöyle, bədəm tam aşıq. Aşıqda bunlar əlində burada formanı çağırdılar. Şalvarı çağırdılar, puşlağı çağırdılar, papaqlarını götürürlər. Dedi, 60 qrağa getdim ki, forma tətəmi yanında, yemək yeri yoxdur forma, yemək. Deyək, bədən keçmək qoyurlar, tez çağırdılar yanından. İçəri girəndə həmşə məni çağırdılar ki, buna gəl. Gəlirdim, deyək ki, sən flakət tanıyırsan. Qalma, məsələn, də siyah qoyurlar. Deyək, peşin tanımıram. Tanımıram, gördülər, buz vardı. Çünki açığı düşdü. Buz üstə qoyurlar, sərk məhz buz üstə saxlayırdılar. Ayaq barmaqlarımı qırdılar, əl barmağımı qırdılar, qarmağımı qırdılar. Çənəni qırmışlar buradan, dedik, tikiş qoydular, burnunu buradan qırdılar. Olmazın işgəncəsini verdilər ki, sən necə post komanda olmuşsan, heç kim tanımsın, demiş ki, tanımıram. Hər gün işgəncə, insanımsan derdi, qadınlar vardı, erməni qadınlar, gəldi ki, mənim oğlumla onu oxşuyur. Boy elədi, apardım qurma kəsmə, mənə verdim. Ben döyürləməsən, qulağı bağlı ağırlarla, apardılar qəmişlə başı kəsmə, qurma kəsmə. Erməni qadınlar da budur. Fərq yoxdur, erməni uşağı da belə döyür, istəyir o vaxtı, bu vaxtı da. O vaxtı bizdə birik yoxdur. Yəni, həddindən etməsən, mənim ağzıma silah saldırı atmağa, silah saldırı atmağa. Mən çıxan sonra deyirəm, mama, papa, görmür, səsim var. Ağzım dolu qanır, dişlərim qıramadan qırxlandı. Sonra çıxartdılar şölə, orada məsələn, onlar özü öldürə bilərdi. Onlar adam axtardılar, adamı soruşdular mənə. Rami soruşdular, məsələn, Yaşa soruşdular. Məsələn, İsmail vardı, onu soruşdular. Mənim bölümdə olanı mənə soruşdular. Dedim ki, heç mi tanımıram? Deyəlim, dedim ki, uşaqlara, siz dəhşətsiz, siz ki, gedəsiniz. Deyəsiniz ki, sünəqə yəni də bizə gəl öldü. Mən sizə gəl öləcəm o sırada. Mən sizi yəni satmayacağım. Amma deyəsiniz ki, bizə gəl öldü. Mən bunu dedim. Çünki həddin aşmaq çoxdur. Yəni də işgəncə verirdilər. Canım ki, gəldi yanıma dedi ki, evin bürə olsan, sənin dəyişməsinlər, nəsə boynuna al. Mən uşağımda 2 yaş 6 aylıqdır uşaqlarım. Gətdilər mənim yanıma ki, sən bura uşağın var, yoxdur, dedim ki, mənim heç nəyim yoxdur. Üzüm qanın içində olduğuna görə çox döymüşdülər. Uşaq mənə gəlmədi. Yəni, uşaq mənə gəlsəydi də mən, yəni, onsuz da mən kimsə də satmayacam. Yəni, uşaq mənə qaçdı məndən. Uşaq mənə qaçdı, dedi, yox, hədədə uşaq mənə gəlir. Onlar, yəni, uşaqla hədədə ki, uşaq mənə gəlsə, başını kəsək, qoxuza, nəsə boynasın, kim susatsın,
Uşaq mənim yani, gelmediğinde yok, şahitlerle özel apardılar, yani Ermenistan apardılar Uşaq'ın içinde. Yani sana kişi geldi ona ki, dedim ben onunla öleceğim, dersi ki yani, bu cür öldürdü, ben hiç hiç de boynuma haksız değilim. Demek 800 sahadılar, her gün işlemciler. Orada kadınları mesela tecavüz edildiler. Ermeni kişiler budur. Yani dinç, uşaqları başlarına kesmişler. Sahadılar benim kökü vardı. Orada kökünün üstünde bir belimi kırmak için korkarım sizi sattılar beni. Kötü biraz bazı olduğuna göre belim kırılmadı. Yani çiğin yoktu yere, yakın yoktu yere. Belimden depozitleri aldım. Sonra vurdular, beni başımdan arkadan vurdular, yıkıldım meydin üstüne. Meydinde başı yoktu. Bıçağı koydular boğazıma, atmanın üzerine çıkışımı vardı. Koydular boğazıma, dedi ki, neyse boynarsın, dedim, hiç de tanımadım, hiç de bilmem, hiç de demeyeceğim. Neyse ölmediler, getirdiler saldırı içeri, orada edik vardı, açık, orada açık vardı. Dedi ki, bunu aparız eserine, bunu yani, ölmedi, aparın, yani oraya getirdiler. Getirdiler eserine, getirdiler, yolun kırağında mesela uşak meyitleri vardı, başlı meyitler vardı. Mesela setkiye bağlamıştılar, uşaklar kafkaya yanmıştı, hamısı bildi. İnsan vardı, dir de yanılmışlar. Kaf karaklamış, tanımanın kimliğiydi. Mesela adam, mesela hamile kadınlar vardı, mesela karnı yanmış, uşağı sarmışlar, böğrünü sarmış, böğrünü. Hamile kadınlar mesela başına işte onu açmışlar. Yani bunlar medyada zulüm verdiler. Yani Xocalı'da ben olan mesela ne kadar vardı, mesela uşağı ve köpü vardı, hamısını kalanları başına kestiler. Yani o zulüm verdiler. Yatılar sarı askerine, askerin sarılarında o Faik vardı. Onu çatırlar da, daha o sikiden güller baktılar sinesine. Kert geldiler, geldiler ben tekrar gibi sen özüm bayan olmuşsan, bu işine boynamışsan olsa birbiri. Çatırlar beni hem yerden çatırlar, de ben de o kadar böyle hey kalmış ki yani tercih gösteren. Biri gördüm ki 5.45'i götürdü şu işte, 7.8'de beni kaldı arkada, bilir ki beni gül atmayacağım, beni arkada adam olduğu atmayacağım beni. Ben yerdim üstünde elma tuttum bu avtomatın bunlarından. Bu da elma tuttum bu parmağından git bu parmağın oradan çıkartamazsın çıkmaktan. Ama o gücü kalmamıştı. Tedirme. Arkadan vurdular. Ne kadar vurdularsa öyle hiç hareket vermemişti. Bu da ben kalkardılar. Mesela ellerim, bir de bileğimi kırmıştılar. İçeri kimse girdi ki Süleyman Ağa kimdi burada? Alıverdi bağırdı. Onu sağ istiyor. Danışamadım, elimi vurdum burada mesleğime, bir tane ben danışamadım. Hiç ne anlıyor ama kimi de görebilirim, kadın kişi görebilirim, anlaşılamıyor ama ses ulama geldi. Ben bu akla yıkıldım yere, içeride velet vardı, veletim vardı, ne ağlaşalım. Elbe Söyleniğe hansıdı burada dedi, ben ikincisi çıkardı Söyleniğe. Ya da Söyleniğe dediler, elimi buraya vurdum mesleğime. Durdular bana, dedi ölür. Orada dedi ki, cehennem olsun, geçti, orada olsun. Yani bu, bunu sağ silinler. Benim başımda, aslında de bu kesimleriydi başım. Dedi yok bunu bu cinsler, ya sağ silinler, baş üstüne silinler. Yatırlar beni yüzümden, kanımdan yürüdüler, başımı kan dayanmadı. Böyle papa koydular başımı, papa. Yatırlar eserin postuna çatanda tüştüler beni başına yerler. Dedi ki yıkıldı ile burada kalacaksan. Hiç de ancak kabağa baktım, kabağa gitti bir 15-20 adım yerde yanmışam bir deyle. Bir de derinize yıkılmışam, yatıp oradan koydular, meyitkhaneye koydular. Dedi koymuyorsun. Ahırdan çünkü komiye yatırdım orada eserine meyitkhaneye. Şey, adam gel meyitkhanesi koydular. İki günden sonra haber verdi ki ben meyit geldim, yani meyitinize yaparım. Daim gelip, elimde kuzarda şair. Bir de anam geldi meyitini alınca. Meyitlerin içine beni tapı çağırdılar, çağırdılar. Derindeki bir örgüde tapı onu aparı bastı. Orada şair edip de paltarı bastırdılar, şairleri. Elim buraya olduğu için de anam geçmez. Üzüne bakın, Akıncı'ya üzün görün. Dedim, ya elçemiz yok, Akıncı'ya üzün görün. Evin bura tek oldu. Dedim, yaşıkla baksın, anası da Akıncı'ya görsün. Anam üzün üzüme koyanda, bak ki burnunda ter var. Kişi bu sağdı. Dedi ki, akı, öl vakti yok, sağdı, burnunda ter var. Dedim, bakla ki, yetişe ailem, yani nebz vur. Dedim, yattılar, bak ki, yani, nereye cerrahi ya. Kir yakın yattım bu anasada, ailedim. Ama anam dünyasını değişti. Anam. Canım. Onun yani ona hasiyet yaptı. Dev dünyasını değiştirdi, onunla yaşadım. Ama ben aldığım işkencelerin yani çoksun demirler. Onun için
13 yaşında kızı təcavüz eləmək, 10 yaşında kızı təcavüz eləmək, 15 yaşında kızı təcavüz eləmək ermənilərdə bu xislətində var. Yəni bunlar qudurmuş canavar, qudurmuş canavar da gir heyvan içində, hamısını qırır, birini götürür. Bunlar qudurmuş canavardan hepsidirlər. Onca ki, bizlə, yəni bunlar nəyle ölçüləsi deyil ki, heyvanla bərabər tutulası deyil ki, yəni heyvanı. Heyvanın da baxın, etibarisi var. Amma bunlar etibarisi heyvandan hepsidirlər. Çünki bunlar qancıqdan doğulandırlar bunlar. Amma onu deyirəm ki, geçsin. Yəni bunlar qancıq doğulanda, deyilir ki, bunun balası yaxşı olacaqdır. Qancıq olsa da balası yaxşıdır. Amma bunlar, yəni qancıq da tay deyirlər, deyilir ki, bundan doğulan insan yaxşı olacaqdır. Yəni, bunlar çox şərəfsiz insanlardır. Mən Xocalıda o boyda şəhidə vardı. Mən vermədilər. 2 ay qaldı, erməni əsrində qaldı uşaqlarım. Kərbov İlhan vardı, orada erməni siyahı verdilər. Bir dənə ki, bu erməni gəlməsə, uşağın da heç kim gəlməsə. Kərbov İlhan vardı, Laçınlı idi. O gəldi, həm kağızı apardı dövlət ki, bəs bu uşaq gəlmək üçün bu erməni verilməlidir. Bu erməni ölmək üçün verilir. Deyir, bu erməni gemosu öləcək orada, amma iki dənə uşaq orada böyüsə, terazi öləcəkdir. Yəni, uşağın ikisi gəlməlidir. Dədən İlham erməngisini aldı, həmin erməni aldı. Dədi, göndərdi, alıb bir bağırdı o göndərdi. Ki, bəs bu uşağı almaq üçün. Uşaq iki ay yaxın qaldı orada, uşağı almaqdan bir üzümdən aldılar, vermək istəmirdilər. Uşağı aldıqda, aldıqda gəlir gətdilər, mənim qaynımın başını da kəsdilər. 17 yaşı vardı. Dədə, apardı, başıma gəldi. 17 yaşı yox, nə qanır, döyüş nədir. Bunlar üçün fərq yoxdur. Onlar bizə Azəri Türk deyirlər, Azərbaycan demirdilər, deyirlər, burası da Azəri Türklərsiz, siz hamısınız, yəni Türksünüzsünüz. Ancaq bir şey bildilər, Türk, Azəri Türklərdir bunlar. Demir Azərbaycanlısınız, Azəri Türklər, yəni bunlar Suriyalı, Livan, yəni İraqdan gələn ermənilər, Kürtlər, onların içində döyüş çoxdur. Yəni biz amma o vaxt Ali Baş Komandan olsaydı, biz onların ürək, keçmiş Qarabağ əllər var ki, İndi də döyüş hazırdır, amma Ali Baş Komandan yoxudur, birlik yoxudur, yəni dəstək yoxudur, amma şükür ki, dəstək var, Ali Baş Komandan var. Bir yerdən idarə olunur, yumruq bir yerdən vurulur, ordu budur, ordu vəzifəsi budur ki, Ali Baş Komandan dedi, siz iti qovan için qovacaq. Onlar itdən nəpistirlər, it nədir, iti nə var ki, it də qorşun yedir. Bunlar it nədir ki, it şikayət edir ki, mənə erməni yoxşalsan, çünki it etibarlıdır, amma onlar etibarsızdır. 10 yılda bugün Ali Baş Komandan var, bir yerde var, birlik var, həmrək var, ordumuz var, silahımız var. Ordu nədir? Komandan əlini vur yerə, Ali Baş Komandan. Ordu qaba, orduda işin görür. Bugün çox şükür, bir yerdən döyüşə hazırlar.